Ülvi Əmlakın səviyyəli izləyiciləri, hər vaxtınız xeyirli olsun. Sizə Hövsanda satılan 3 otaqlı 2 ev layihəli mənzilimizi təqdim edirəm. Mənzilimiz yerləşir Hövsan qəsəbəsində Fövqəladə Hallar Akademiyasına yaxın 10-cu binalar deyilən ərazidə. Bura bizim dəhlizimiz. Mənzilimiz 9 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Dəhlizimiz, mənzildə yaşayış yoxdur. Yataq otağı. Bura digər yataq otağı. Mətbəx. Hamam. Sanitar qovşaq. Mənzilimizin təmiri zəifdir. İstilik sistemi mərkəzidir, abad məhəllədir, lift yenidir. Bura qonaq otağımız. Mənzildə yaşayış yoxdur. Hörmətli dostlarımız, hörmətli izləyicilərimiz, Hövsən qəsəbəsi 10-cu binalar deyilən ərazidə 9 mərtəbəli binanın 3-cü mərtəbəsində 2 ev layihəli qanuni 3 otaqlı mənzil satılır. Son qiymət, hörmətli izləyicilərimiz, mənzilə baxdıqdan sonra.